Rafiq müəllim, hər birimiz ictimai nəqliyyatdan, ictimai yaşayış obyektlərindən istifadə edirik. İnsanlar qarşılaşır, onlarla istər-istəməz ünsiyyətdə qururuq və biz arzu olunmaz reaksiyayla qarşılaşırıq. Bunun səbəbləri nədir və çıxış yolları nədə görürsünüz? Bəli, Ramid müəllim, baxın, insan həyatının müxtəlif mərhələlərində müxtəlif inişli yoxuşlu dövrlər olur. Və nəzərə alsaq ki, bundan əvvəl 100 il və yaxud 100 illər bundan əvvəl çox böyük müharibə şəraitində də yaşamış insanlar olub və həmin anda da aqressiya olub. Amma indi müharibə yoxdur, insanlar bir-birlərinə deyək ki, müharibə şəraitində təcavüz etmir, amma güclü aqressiv hallar var, müşahidə olunur. Aqressiyanın təməli nədir? Aqressiya digər psixi proseslərdən fərqli olaraq insanın dağıdıcı münasibətidir. Özünə və ətrafdakılara dağıdıcı münasibət. İnsan psixologiyasına məxsus olan bir hal. Stres nədən əmələ gəlir? Stres insanın insana qarşı olan qeyri-normal şəraitə normal cavab. Bəzən insan stresdə söyədə bilər, acıqlana da bilər, təkrid edə bilər. Bu qeyri-normal münasibətə normal cavabdır. Aqressiya isə dağıdıcı münasibətdir. Aqressiyanın təməlində dayanır insanın özünün özünə verdiyi dəyər və tələbatlar. Və biz cəmiyyətdə ictimai nəqliyyat vasitələrində, mən də müşahidə edirəm, insanlar bir-birlərinə qeyri-etik davranırlar, güzəşlik etmək istəmirlər, icazə vermək istəmirlər. Bu, bizim müşahidə elədiyimiz ən kütləvi bir xarakter hal olan nəqliyyat, ictimai nəqliyyatda. Niyə orada aqressiya var və ümumiyyətlə insanlarda niyə aqressiya var? İnsanlar özlərinə qoyduqları qadağa ilə bərabər etik davranış tələbləri var. İnsan psixologiyası məxsus olan bir hal. Əgər insan özünə tələb olunan etik qaydaları, ona qarşı olunan etik qaydalara tələblər verir, mənə qarşı hörmət eləməlisən, mənə qarşı diqqətli olmalısan və bu özü tədricən ona əməl etmir. İnsan özünə qarşı ətrafdakılarda nə qədər tələb qoyursa, onu insanda əks paradoks yaranır, özü onu eləmir. Və həmin o ictimai nəqliyyat vasitəsi də kütlə xarakteri daşıyan bir yerdir. İnsanların çoxluq olduğu bir yerdir. Biz adi halda bir nəfərin bizə toxunanda biz ona reaksiya verməyə bilərik. Amma kütləvi bir halda 10-15 nəfərin, eyni zamanda deyək ki, bir nəfərin və onun dalınca da ikinci bir nəfərin mənə toxunması avtomatik məndə cavab reaksiyası əmələ gətirir. İnsanlarda aqressiyanı artırır. Amma baxın, aqressiya bugün bizim cəmiyyətimizdə təcavüz xarakteri daşımır. Aqressiya yalnız verbal xarakteri daşıyır. Sözlə, mimik hərəkətlərlə, əlimizlə. Amma bəzi ölkələrdə var ki, aqressiya təcavüzcü xarakteri daşıyır. Onlar bədənə, qarşıdakı adama xəsarət yetirə bilirlər, vura bilirlər. Bizdə çox şükür ki, o yoxdur. Amma aqressiyanın təməli dolanışın aşağı olması deyil, təhsilin aşağı yuxarı olması deyil, ailə münasibətlərinin pozulması deyil, münaqişəli müharibə şəraitini yaşamağımız deyil. Bunların heç bir bəhanələrdir. Və bilirsiniz, var insanların həyəcan və özgüvən. İnsanlar da həyəcanı o halda artır ki, bəhana və ehtimallar çoxalır. Məntiqi düşüncə artanda isə özgüvən artır. Bugün bizim cəmiyyətimizdə ən böyük problem aqressiyanın yaranmasında özgüvən probleminin aşağı olmasıdır. İnsanlar düşdükləri problemindən çıxış yolu tapa bilməyəcəklərinə əmindirlər. Onlar bilirlər ki, mən növbəti bir problemdə olarsa, növbəti bir problemdə olarsa, mən onun ötəsindən gələ bilməyəcəm. Və bu dolayısı yolla insanlarda aqressiya əmələ gətirir. Götürsək, birinci dünya müharibəsi, ikinci dünya müharibəsi indikindən də aclıq dövrü, şükür Allah, indi aclıq dövrü deyil. İndikindən də gərgin bir dövrüdür, amma o vaxtı bu qədər aqressiya yox. Yəni, indiki insanlarda istər-istəməz özgüvən problemi fərqli bir olaraq dağılmağa başlayır. İnsanlarda niyə özgüvən artır? İnsanlar özlərini qiymətləndirmə, iddia səviyyəsindən asılı olmayaraq, təhsilindən, peşəsindən asılı olmayaraq yüksəkdir, özgüvən aşağıdır. Yəni, mən nə istəyirəm, nəyi bacarıram. Və bu iki paradoks arasında münaqişə başlayır insanın psixikasında. İnsanların istədikləri çoxdur, bacardıqları azdır. Ona görə də insanlarda aqressiya artmağa başlayır. Son zamanlar ölkəmizdə intiharların da sayı artır. Bunu bəziləri sosial partlayışının fərdi şartları kimi dəyərləndirirlər. İntiharlar nəyə baş verir? İntihar, Ramid müəllim, deməli, intihar problemi tarix boyu mövcuddur. İnsanlar bu və ya digər səbəbdən intihara meyil əl atırlar. İnsanlar bəzən özlərini də günahlandıra bilərlər və yaxud başqasının da günahından intihar edə bilərlər. Və intiharın psixologiyası fərqlidir. Demonstrativ xarakteri daşıyır, şantaj xarakteri daşıyır, qisas xarakteri daşıyır və həqiqətən intihar. Niyə intihar? İnsan ölməkdən, insan onu öldürüləcəyindən qorxaraq özünü öldürür. İntihar əsasən budur. Və intiharda bir maraqlı fakt deyim ki, adətən kişilərlə qadınların arasında intiharda çox böyük fərqlər var.
kişilər özlərini asaraq öldürürlər. Ona daha çox üstünü verirlər. Qadınlar isə özlərini asaraq intihara ümumiyyətlə üstünü vermirlər. Onlar ya özlərini hündür bir yerdən atırlar və yaxud zəhərləyirlər. Bir maraqlı bir fakt deyim, niyə qadınlar özlərini asmalılar? Çünki qadın psixologiyasına məxsus olan bir hal var ki, qadın qocalanda da gözəl olmaq istəyir. Hətta qadın öləndə də gözəl ölmək istəyir. İntiharda isə özünü asanda. İnsanlarda əksər hallarda altın islatma müşahidə olunur. Onlar özlərini asılı olmayaraq intihar vaxtı altın isladırlar və üz əzələlərində güclü formada dil çölə çıxır və göyərir. Qadınlar instinkt olaraq bunu bildiklərinə görə onlar özlərini asmağa üstünü vermirlər. İntihar hallarının yaranma səbəbləri nədir? İnsanlar cəmiyyətdən gözləntiləri çoxdur. Bugün insanlarımız statusundan asılı olmayaraq, özləri bayaq biz danışdığımız kimi, özləri bayaq deyəndə biz növbəti müsahibədə danışdığımız kimi, insanın özlərinin nəyə qadir olmasını təhlil etmədən cəmiyyətdən, təbiətdən, həyatdan, doğmalarından gözləntiləri çoxdur. Və həmin o gözləntilər özlərinin istəkləri ilə, özlərinin qadir olduqları, özlərinin layiq olduqları, həyat tərzi ilə uyğun gəlməyəndə dərhal insanların psixikasında frustrasiya başlayır. Yəni nə? İnsanın dözüm hissinin təmin olunmamaq hissindən aşağı olması. Artıq insanlar ta dözə bilmir və fikirləşir ki, artıq mən təmin olunmayacaq mənim arzum, istəyim həyata keçə bilməyəcək. Təfəkkürün təhlili zəifləyir. İnsan beynində baş beyin ali funksiyası, diqqət, təfəkkür, onlar funksiyasını itirir, digər alternativ çıxış yolunu tapa bilmir və fikirləşir ki, həyat qurtardı. Artıq yəni mən bunsuz yaşaya bilmərəm. Bundan sonra mənim yaşamağımın nə mənası var? Çünki insan həmin o nə mənası deyilən bir şeyə daha çox üstünlük verir. Mən bu cür yaşamalıyam. Mən yaxşı yaşamalıyam. Övladlarım mənə naxələf çıxa bilməz. Və yaxud bu hallar, həyat yoldaşı mənə xəyanət edə bilməz. Mən və yaxud digər bir mənlik psixologiyası ortaya çıxır. Mənlik şüuru ki, mənə mi xəyanət edib? Amma biz mənə xəyanət edənin psixologiyasını təhlil etmirik ki, bu buna layiqdir. Bax, insanların özlərinə verdikləri dəyər həyatdan gözləntiləri ilə uyğun gəlməyəndə dərhal insan intihara meylidir. Həmin anda insan ən birinci intiharı seçir. İntihar nə deməkdir? İmtina etmək, tərk etmək, rədd etmək. Həmin anda insanların əksər halda gücü özünə çatır. Yəni, özündən imtina etmək, özünün fikrini dəyişmək yox, özünün həyat tərzini dəyişmək yox, həyat tərzinə baxış bucağını dəyişmək yox, mən bu cür yaşamağı, başqa bir yaşamağı seçmirəm və başlayır intihara. İndi çox təəssüf ki, intihar adətən 12 yaşda başlayır. 12 yaşdan sonra 16-17 yaşa qədər olan insanlar, uşaqlar arasında intihar daha çox güclü olur. Niyə görə intihar güclü olur? Həmin dövrdə sevgi hissi güclənməyə başlayır. Dəyərləndirmə güclü olduğuna görə şəxsiyyətin möhkəmlənməsi, amma şəxsiyyət formalaşır, amma onlarda nə əmələ gəlir? Şəxsiyyət kimi formalaşmaqlarla bərabər fərqləndirmə hissi itir. Fərqləndirmə, eynəşdirmə hissi itir. Baxırsınızmı, yeni yetimələrdə onlar bir sevdikləri qızı hesab edirlər ki, bundan ailə qurmasalar, dünya dağılacaq. Hətta valideynlərin də əleyhinə olaraq evdən qaçırlar. Ən çox özünü intihar etmə başlayır 12 yaşdan 17 yaşa qədər və 45-50 yaşdan sonra. Orta yaş dövründə insanlar adətən intihara meyilli deyillər. Çünki onlar düşdükləri situasiyanı digər bir situasiyanı əvəz etmə şansları olduğunu düşünürlər ki, mən hələ bundan sonra bir 15-20 il yaşayacağam, burada pisizə digər bir yerdə yaşaya biləcəm. Amma 55-60 yaşından sonra insanlarda isə onlarda inteqrasiya və ümitsizlik başlayır. Cəmiyyətə, həyata inteqrasiya və eyni zamanda ümitsizlik. Bundan sonra mən nə edəcəm? Bundan sonra mən kimə lazımam? Və yaxud nəyə qadirəm? Mən bu qədər əmək qoydum, qədrimi bilmədilər. Bundan sonra nə edəcəm? Və həmin anda insanlar intihara meyllənirlər. Devalvasiya devam edir. Qiymətlər artır, gəlirlərimiz azalır. Buna rəğmən xəstələrimizi də azaldırır. Amma dəyişən bir şey yoxdur. Böhranlı vəziyyətdə, böhranlı vəziyyəti necə idarə etmək lazımdır? İdək, bəli. Böhranlı rəhmət mənim, tək cəmiyyətdə, iqtisadiyyatda olmur. Böhran insanın psixikasında olur. Yaş dövrü ilə bağlı olaraq böhranlı dövrlər olur. Amma bizim psixologiyada bir pozitiv nəzəriyyəmiz var. Pozitiv nəzəriyyənin təməlində dayanır ki, əldə olunanı qiymətləndirmə, əldə olunan nailiyyətə, əldə olunan imkanlara dəyər vermə. Böhran tək maddi deyil. Böhran ən birinci insanın psixikasında başlayır, sonra maddi təzahür olunur, maddi vəziyyətdə təzahür olunur. Deyək ki, insanlar necədir? Həmişə eyni stabil yaşamağa, deyək ki, hər ay 10 manat qazanmağa adət edirlər. 10 manatla da dolanırlar. Əgər gələn növbəti ay 8 manat qazancı olanda, artıq bunlar hesab edirlər ki, bizdə artıq böhran başlayıb. O 8 manatla da dolanmaq olar.
İnsanlar, insan psixikası niyə böhrana düşür? İndiki kimi yaşaya bilmir, əvvəlki kimi yaşamaq istəmir. Bax, həmin anda insanlarda böhran başlayır. Ən pis bir halda da biz düşdüyümüz mühitə uyğun olaraq həyat tərzimizi dəyişdirməyi bacarsaq, mən dünən bu cür yaşayırdım, buna imkanım var idi, buna dövlətimizin və yaxud dövlətimizin yox, şəxsi zəmində götürsək, mənim imkanlarım çatırdı, bu cür yaşayırdıq. Artıq mənim bu cür yaşamağa gücüm çatmır, gücüm çərçivəsində bu gün belə yaşaya bilərəm. İnsan onu qəbul edəndə yaşaya bilir, devalüvasiya olmur, böhran olmur. Amma bu o demək deyil ki, biz düşdüyümüz situasiyana barışmalıyıq, tərəqqiyə meyil etməli deyilik, daha yaxşı yaşamalı deyilik. Amma bu, mənim iradəmdən asılı olmayaraq, digər bir insanların iradəsindən asılı olmayaraq düşdüyümüz situasiyadır. Mən başqa bir seçim yox, bu cür yaşamağa məcburam. Bax, insanlar həmin o məcburiyyəti qəbul etməyəndə özlərini əvvəlki kimi yaşamağa haqlı sayırlar, borclu sayırlar və başlayır böhran və xərclərini azaltmırlar. Əvvəlki kimi yaşadıqları formada yaşamaq istəyirlər, amma gəlir onu ödəməyəndə iddia səviyyəsi dağılır. İnsanların özünü qiymətləndirməsi parçalanır, insanlarda özgüvən parçalanır və özgüvən parçalanırsa cavabdehlik, borc, məsuliyyət, nizam-intizamda qüsur əmələ gəlməyə başlayır və ona görə də insanlar böhranı günahlandırır və həyat tərzindən naşükür eləməyə başlayırlar. Mən təşəkkür edirəm, vaxt ayrıldınız, salamınız ətrafa cavab ediniz, minnətdarım, sağ olun. Çox sağ olun, sağ olun.